Videoda sizə bir promo kodu ilə Mostbet Bookmaker web saytından necə qeydiyyatdan keçməyi və artırılmış bonus qazanmağı izah edirik. 2021-ci ildə bonuslarla Mostbet oynamağa başlamaq çox asandır. Yalnız düzgün qeydiyyatdan keçməlisiniz və etibarlı bir promosyon kodunu bir bonus göstərməlisiniz. Mostbet'də maksimum hədiyyələr almaq üçün aşağıdakı qaydada qeydiyyatdan keçməlisiniz. Mostbet səhifəsinin yuxarı hissəsində qeyd işarəsini vurun. Hesab yaratmaq üçün sizə 3 seçim təqdim ediləcək. Mobil telefon nömrəsi ilə, elektron poçt ilə, peyğəmbərlər vasitəsilə seçilmiş anketdəki bütün sahələri doldurun. Telefon nömrənizi daxil edin. Hesab valyutasını seçin. İkonanın buna dəyər olub olmadığını yoxlayın. Bookmaker qaydaları ilə razılaşdığınızı yoxlayın. Promosyon kodu bonusunu göstərin və promosyon kodu üçün bonus növünü seçin. Qeydiyyatı tamamladıqdan sonra depoziti doldurun. Bookmaker şirkəti əmanəti doldurmaq üçün bir neçə yol təklif edir. O cümlədən kriptovalyutası. Doldurma minimum və maksimum seçdiyiniz metoddan asılıdır. Pul qoyulduqdan sonra promosyon kodu üçün bonus avtomatik olaraq oyun hesabınıza daxil olacaq. İndi oynamağa başlaya bilərsiniz.